Bu mənim Almaniyaya ikinci gəlişimdir. 5 il öncə gəlmişdim. O zaman Berlin şəhərini gəzdim. Bu dəfə isə Almaniyanın 4-cü ən böyük şəhəri sayılan Dresden'e gəlmişəm. Dresden Saksonya əyalətinin baş şəhəridir. Şəhər məşhur Elba çayının sahilində yerləşir. Dünən şəhərin qədim yerlərində gəzdim. Saksonya hersoqlarının yaşadığı məkanları gördüm. Sənət nümunələrini videoya aldım. O ayrı bir filmdir. Bugün isə yolumuz Dresden şəhərinin 50 kilometrliyində yerləşən Almaniyanın 4 ən böyük milli parklarından biri sayılan Saksonya Silesiyası adlanan məkanadır. Yaşıllığa, gözəlliyə baxın. Yəqin ki, bu xalqın saysız böyük insanlar yetişdirməsinin səbəbi elə bu torpaqlardır. Elə bir saat qurulub, hər 2-3 gündən bir leysan yağış gəlir, əkini biçini sulayıb gedir. Əksər ərazilərdə əkinlər dəmiyə əkilir. Nə isə, bu başqa bir mövzudur. Əlbəttə, yalnız bu da deyil. İndi gedəcəyimiz yer həqiqətən bir cənnət parçasıdır. Nə üçün getməkdə olduğumuz bu yerin adı Saksonya İsveçrəsidir? Maraqlı rəvayətlər var. Onlardan biri belədir. Demək, 18-ci əsrdə Dresden Universitetində dərs verən iki İsveçrəli rəssam gəlib bu yerlərdəki yaşıllığı, gözəlliyi görmüşlər. Və onlar bu yeri öz ölkələrinə, yəni İsveçrəyə bənzətmişlər. Deyilənə görə İsveçrənin də təbiəti çox gözəldir. Onlar yəqin ki, bu gözəllikdən tələbələrinə danışmışlar, onları o yerləri öz vətənlərinə bənzətdiklərini demişlər. Beləliklə də yerin adı İsveçrə Saksoniyası kimi qalmışdır, tarixə düşmüşdür. Buyurun, gözəlliyə baxın. Bu gördüyünüz çay başlanğıcını Çexiyadan götürən məşhur Elba çayıdır. Buradan görünən mənzərəyə incəsənət adamları rəssamlar yolu adını vermişlər. Çünki buraya gələn hər rəssam, hər şair bu mənzərəni görmüş, ilhama gələrək əlini qələmə, fırçaya atmışdır.
Əslində baxılsa bizim Şuşanın, Laçının, Daşkəsənin hər birində belə gözəl mənzərələr var. Ancaq gərək təbiyyətlə insanın əli birləşsin. Allah erməninin başına daş salsın deyib. Bu 30 il ərzində bu yerlərdə imkan verməli ki, biz həyat bulaq. Növbəti səfərim Polşanın Krakov şəhərindədir. Kanala abunə olmağı unutmayın dostlar. Sağ olun, var.